يوم نفرمایش Əjdər, Əşrəfli, Həmdullah, gecənin bu vaxtı yenə görəsən nə la xəbər. Sən öləsən, gecədə dincliyim yoxdur da. Yat görüb, yat qardaş. Gecənin xeyrindənsə, səhərin şəri yaxşıdır. Gecənin xeyrindən gündüzün şəri yaxşıdır ifadəsinin əslində məzmunu onun öz daxilindədir. Bu məşhur ifadənin tarixi çox qədimlərə gedib dayanır. Ona görə ki, gecə və gündüz məsələsi və onların xeyir və şəri ifadə eləməsi xalqın təfəkküründə, şərq təfəkküründə çox qədimdən məlumdur. Hətta Qurani Kərimdə gecənin bir örtük olması barəsində ayə var. Bütün bunların mahiyyəti ondan ibarətdir ki, gecənin öz sahibi var. Qorxdun oğul? Deyəsən hə. Gecədən istifadə eləmək şərq təfəkküründə, İslam təfəkküründə əslində münasib deyil. Ay dadaş, hə, nə var? Bu gecə vaxtı niyə gəlmirsən? Bir qulaq az, mən gərək, başa düşürsən, mən gərək ona it burnu çiçəyi gətirəm. Gedək bəylə qayalığa. Təhəd olmamışsan ki, səhər desən, qayığı parçalayacaqlar. O vaxta qədər gedib qaytarıq. Bu nə səsdir? Gündüz biz hər şeyi aydın, açıq və salamat halda görürük və onu dəyərləndirə bilirik. Amma gecə isə qaranlıq qüvvələr, qaranlıq bizim hər gün əməllərin üzərini örtür və onlara kölgə salır. Bir bax, gör nə gözəl səhər açılır.